Fərhad? Salam ələküm. Fərhad yox, sizin kürəkəniniz anacan. Sən çıxmısan? Başa düşmədim. Nəsə olub? Nə ola bilər ki? Gözəli çağırın gəlsin. Onu evə aparmağa gəlmişəm. Gözəli? O evdə yoxdur. Bəs hardadır? Mənə qulaq as, Fərhad. Gözəl sənin nəyinə lazımdır? Necə yəni gözəl nəyimə lazımdır? O mənim arvadımdır. Axı siz ondan boşanmısınız. Niyə yenə də onu soruşursan? Başa düşmədim. Bu nə deməkdir? Siz məndən zarafat eləyirsiniz. Zarafat niyə eləyirəm? Anan boşanma haqqında sənəd gətirmişdi. Gözəl də onu imzaladı. Siz artıq ər-arvad deyilsiniz. Bu necə olur? Siz ümumiyyətlə nə danışırsınız? Mən nə var onu deyirəm. Ərizəni özün yazmışdın da. Siz nə danışırsınız, ha? Mən qızınızın günahını öz boynuma götürmüşdüm. Bu müddət ərzində həbsxanada niyə yatmışam? Axırda mənə arvadım yoxdur deyirsiniz. Əl çək görüm. Sən nə demək istəyirsən? Anan gəlib sizi boşayıb getdi. Mənim də səbrimin bir həddi var. Siz nə vaxta da ki aramızda bitəcəksiniz? Mən arvadımdan heç vaxt boşanmaram. Lazım gəlsə ölərəm, amma heç vaxt əl çəkmərəm. Ana! Ana! Hə? Sən niyə bilirəmsən? Mən nə eləmişəm ki? Sən çox yaxşı bilirdin ki, mən buna dözə bilmərəm. Amma bilə-bilə yenə belə-belə hərəkət eləmişsən, ana. Hə? Səndən soruşuram. Axı, sən niyə bilirəmsən, niyə? Nə dayandın? Məni döyəcəydin? Niyə dayanmısan? Vur! Bircə o qalıb ki, məni döyəsən. Ana! Nədir? Elə bilirsən, təkcə sən əzab çəkirsən? Ya bəlkə sənin o yüngül arvadın əzab çəkir? Niyə sən ancaq özünü, arvadını fikirləşirsən? Bunun üçün deyiblər, ananın canı balaya bağlıdır, balanın canı isə itə. Axı sənin nəyin çatmır, hə? Arvadımla rahat yaşamağa qoyacaqsan, axı sənin nəyin çatmır? Sevgim! Mən bütün ömrümü həsr elədiyim oğlum üçün darıxıram. Sən həbsxanada yatanda ancaq arvadını soruşurdun. Yaxşı, bəs sən ananı heç fikirləşmisən? Fikirləşmisən ki, anam neynəyir? Görəsən, sağdır, salamatdır. Fikirləşmisən ki, tənha qadındır, tək qalıb. Bir dəqiqə də olsa, fikirləşmisən? Bilirsən, bugün mənim gözlərim xoşbəxtlikdən yaşardı. Mən elə bilirdim, kədər və gözyaşı ilə dolu olan qəlbimi işıqlandıracaqsan, Fərhad. Amma sən belə eləmədin. Sevinç dolu gözyaşlarımı dərdə, qəmə çevirdin. Elə bilirdim, sənə bəraət versələr, biz evə gəlib bunu qeyd edəcəyik. Amma axmaq olmuşam. Çünki sən evə gəlib yenə arvadını axtarmağa başladın. Hətta bayaq ona görə ananla dalaşdın, döyməyə belə hazır idin. Gözlərini qan tutmuşdu, Fərhad. Sən həbsxanada yatanda arvadın küçələrdən yığışmırdı. Mən səni gözümün kökü saralana qədər gözləmişəm. Mən! Sən bunu başa düşürsən. Bağışla mən, ana. Bağışla.